gelenlere, gelenlere, sevilenlere, havası tebrik edenlere derin teşekkür ederim. Ağır yaygın iştirmeni. Raşiller, Büyük Emre'de. Gezi versen, koyunca inşallah. Eşk olsun, evin dostumuza da. Thank you.
selam selesin. Hoş olsun bağda, bağda göre inşallah. Analı, atalı görürsün inşallah bağdamızda. Hemşe validenler yanında olsun, atasan az hemşe var olsun. Allah Allah'ı bar eylesin. Ben de tebrik edelim kardeşim, abası. Sen tebrik edelim
Nurab, minnettarım kardeşim sen. Allah sen sağ olsun. Şirvan Mektebi, Böyük Mektebi. Narat olma, ceyhul. Eyleşenlerin, gidenlerin, gelenlerin, sevinenlerin, bu toyda yiyip içenlerin hamısına Abbas kardeşim adından dere minnettarım ve haş illem. Toyumuzun en büyük zahmetkeşi, Abbas'ın ürey dostu olan, sirdaşı kardeş olan, Asif kardeşim bir alkışlığa gelsin, bura çok haş illem. Ağzı kurmanlı, yakin eşdirmeni kardeşim. Yani toy mügeddes bir adetlerinde yeni bir ailem temel taşı koyulur. Ama toy teşkil edemez, onu çiğnine taşımak her insanın işidir. Sırf ki Ağzı kardeşim buna davet edeyim. Ağzı kurmanlı bir almış yavru eden eşk olsun kardeşimize. Onun eziyeti halal değil, zahmeti böyük değil. Allah onun kardeşinden dostuna eski gelemesin. Allah Rasim Mellim'de canını sağlasın, Bahşen Mellim imkanlarını ışıklar girebilmiyor. Yani Asim bugünlerin emeği, zahmeti çok büyüdü. Yani bugünkü toyumuzun direktörü, bak bu oğlanıydı. Bir alkışla buraya da eş olsun kardeşime. Asim Allah size karşısında dostu eski giremesin. Yani buyursun. Arkadaşlar çok sağ olun, minnettarım. Valla sesimde çıkmak. Kalan Bey'im teşekkür ederim size. Birinci Mehmet'e. İlham teşekkür ederim size. Şahin teşekkür ederim. Fuat minnettarım, Evli minnettarım, Bahtiyar teşekkür ederim, Reşat minnettarım size, Allah köpeğiniz olsun, Abbas tebrik lazım, Emre. Ben burada iştirak ediyorum bütün musulşilere, musulşi olmayan kardeşlerine, hamımıza teşekkür ederim. Bura gelip gitmeyi, demeli hürmet, izzet sahibi olmak için insanlar buraya yığılır. Allah sizi var eylesin. Allah her birinize, ben el edemirim, Abbas gibi dost kısmet eylesin. Yakin ki Abbas yakışırdı, ikimiz de yakışırdı. Her birinize teşekkür ederim. Allah sizi var eylesin. Allah Teala her birinizin ailesinde, ocağında güzel günler kısmet eylesin. Ve Abbas, bizim dualarımız, biz dua edirik ama hökm eləyən Allahdır. Allah hökm eləsin, yaxşısından hökm eləsin. İnşallah Allah ona gözəl günlər qismət eləsin. Bütün nə zəhmət çəkibsə, Allah ona xoş günlərində, xoş anlarında dayaq olsun. İnşallah ki, hər birinizin ailəsində gözəl günlər olsun. Akim əm, təşəkkür edirəm sizə, minnətdaram. Allah var eləsin, burada gedən musiqiçilərimizə təşəkkür edirik. Xanlar mən bir daha sizə təşəkkür edirəm. Dəyərli insan, dəyərli şəxsiyyət. Minnətdaram ki, siz elə sonda siz burada olursunuz. Təşəkkür edirəm sizə, xanlar mənim. Akim mənim, minnətdaram burada operatorlarımıza, hamısına təşəkkür edirik. Allah sizi var eləsin və Allah qoysa Abbasın inşallah Allah evlad qismət eləsin, evladın toyunda iştirak eləyik. Asım. Abbas, Allah səni xoşbəxt eləsin. Və əziz dostlar, əziz qardaşlar, xanlar mənim üzrəm. Asif yaxşı alqışda buradan çox xahiş edirəm. Çünki Asif çox əziyyət çəkib. Toyumuzun bu gözəl məqamında dövlətimizin, dövlətçiliyimizin, insanların hüququn qorunmasında çox böyük bir şəxsiyyət, gözəl bir insan. Bütün musiqilərin yaxın dostu, Cənab Hacı Fəxrəddin Məlimi alqışlayaq, rəy eşq olsun. Azərbaycanımızın fəxridir. Rəis deyən bərəm, ancaq fəxrimizdir, rəisləri rəisidir. Cənab Mayrı Rəni alqışlayaq. Yəni ki, onun simasında bir də Şəmkirli alqışlayaq da, Rəddoy Moy, öpürəm səni qardaşım. Allah sənə dostuna qarşı nəsli eləməsin. Rəis sənə bundan xüsusi təbrik edirəm. Rəis təbrik edirsə, deməli bütün Azərbaycan Daxili İşlər Naziri hamı sənə təbrik edir. Allah qardaşımın canını sağ eləsin, Allah sizə bir şey sevindirsin. İndi bəylə sevinəyim, bütün dostlar gəlsin bura xahiş edirlər. Qoçəli, Allah bəyimizə kömək olsun, imam elə. Allah Abbasa bir oğul payı versin, onu da toyunda deyib gülməli. Eşq olsun, eşq olsun. Sağ olsun, gəlin. Hey, gəlin, gəlin. Dostlar gəlinlər. Oh, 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 oh
hörməti prezidentimiz müşavirləndə hamıya qulaq asın, sonra öz danışır. Bugünkü bəyimizin ən böyük sevinci ondadır ki, siz hamı zövədə iştirak edədiniz. Sizəm sonda bəyimiz özü tarixi gündə ya qaydam Cəbrail dağışıya alara mənə özü yanım. Allah canını sağ eləsin qardaşım. Allah sənə xoşbaxt eləsin. Bir kəlmə də olsa. Mən bir daha Arif Aksakalı'na, Əliyət Şimri'ye, ürəkdən alqışlayaq Aksakalımızı. Allah oğlu xoşbaxt edəsin. Nəzairə də, Sürüdünə də, Elvan da soğumar edirəm. Bir kəlmə Abbas, buna gələn tüm musiciler hamısı sən ürəyin qəlbindir. Əliyət Şimri, sən biləsən ki, Abbas Azərbaycanın Cəbrailin və hamımızın fəxridir. Allah onu xoşbaxt edəsin, oğlu bizi edəsin. Bir kəlmə özüm bu xoşbaxt gündə. Öz dostlarıma gələnlərə, gedənlərə bir bəy təbriki, bəy təbriki. Necədir? Qoy olsun ki, inşallah Qarabağda bu ilənin 9-udur. Qoy olsun Qarabağda, Cəbraildə, qələbə sanaq inşallah. Allah hamıdaqsa, desinlər ki, Abbasın toyundan sonra Azərbaycanda qələbə oldu. Sən bu qələbəli toy de, qardaşım. Amma təşəkkür edirəm. Həmin burada əziyyəti var. Hamısa xahiş edirəm, hava eləsin. Bu sütçülər. Əziyyət cavalı, hamısı. Və subaylara ondan arzu edirəm ki, biz çəkdiyimiz əziyyəti yaxşı mədallar da çəksinlər. Xoş əziyyəti onlar da tatsınlar. Allah razı olsun. Allah barət olsun. Əzirən baz almaz, namətdən mənə taz olmaz. Əliyər şəhə ürəkləndirəm, belə oğlu olan ata da heç var qoz olmaz. Çağırmayın, çağırmayın. Allah sənə xoşbaxt eləsin. Bütün bu uçuşlar adından xanlar mənim, təbrik edirəm. Sonda söz səndir. Sizdən şahı sol atasın, ürəyinə gəlsək. Ürəyinə gəlmək, ürəyinə gəlmək. Sağ olun. Bəli. Hamı yanı yığışı başlayın. 5 dəqiqə. 9 dəqiqə, üzr istəyirəm. 9 dəqiqə. Belə bir xahiş var. Hələ nağara Abbasını salsın. Necə uşaq var? Abbas, xahiş edirəm. Allah İslam olsun kazanın sağlığı minnettarım. Cenab Hacı Evgeni bize fakiriz de. Göre bir musiki olsun sadece. İde ela ide yani. Şu an bize meslehetti. Gürültür bir alkış. Müəllimlər qrubu olur. Namız müəllim, o da namız sonrası. 13 müəllimi. Yaxşı sənətkarın müəllimi olmalıdır. Ramiz, xoşbaxt olsun deyimizi. İnşallah oy olsun ki, balası toyda görüşəcəyiz. İslamada Fəxrəddin müəllimi deyim, Nataran, Allah canlarını sağlasın. Sağ olalım, bəy özü sağlar. Necə uşaq var? Tarixdir bu. Sağ olsun, Akif Şirhanlı tavadamız. Halal tavada, kral tavada. Bir kəmə Ramizlə təbrik etsin, müəllimi də. Can yuvan. Abbas. Ay Abbas. Sənə xoş, Allah xoşbaxt eləsin. Sənə ürəkdən təbrik edirəm. Sən o kürəyə qurban sənə. O gün olsun. Ana! Ay Abbas. Allah səni hətuma çox görməsin. O gün olsun, baba sənə baxsın, fəxr eləsin. Necə mən sənə baxmışam, fəxr eləmişəm, Allah ürəyimi görə bilsin. Bir ildən sonra, nə bilim, inşallah, qurbam Allah qalı özü bilən məsləhdi. Allah qəşəm bir övlad qismət eləsin. Papıya, mamaya layiq olan bir övlad Allah qismət eləsin. Bütün bu sıxıçıları salamlayıram. Başda xanlar müəllim olmağına. Ha, Şahin, sənə də qızı kəsərəm. Şahin, canım bir bala, ilhamın da. Hamımızı öpürəm, ürəyimə basıram. Nə, Abbas görə neyin edəcəkdir, qurban sizə. Yenə də sənə təbrik edirəm. Şirə olmasan, öpürəm sən dövlət səviyyəsində, Allah canı sağlar. Öpürəm sən. Bəy alqışır Abbas ürəkdən, yaşasın Azərbaycan, buyur əzim. Müzik
Thank you.
Muzikdərdən xaşirlə Əl vermə örgənə xanlarla Alqışlar Eşk olsun Qulaq asanlara dinləyənə dərin təzəkdürəm Sizlə kibirlərə Klasik muziyaya qulaq asaq Bizim gözəl bağban ifaçısı Bu yaxınlarda tələbəsi də Dünya festivalı musikisində Gümüş belə alıb Nuran müəllim Nuran bir alqışlar qardaşımızı Allah Nuranın canını sağ versin Nuran müəllim buyur əzizim Dostumuz ve qardaşımız deyil Məkanı iş yeri şeromdir Bəli Allah hamının canını sağ versin. Herkese derin minnettarım. Bu güzel sevince göre, iştiracı göre. Allah bası başına versin. Rahmet, buyur versin. Nefese de minnettarım kardeşim. Allah canını sağ versin. Nehalet sen halal mıyım? Allah'ım olsun. Nizat, Sübhan ve Ramin. Thank you.
Oy Abbas'ın adıyla başladı, Abbas'ın ritmiyle tutardı. Doğulu Yer Cebrahim Vezir Azerbaycan iş yerinden Monte Carlo. Eşk olsun ben. Allah size hoşmak versin. Minnettar, tüm bu sizler bize. Allah verin, minnettar olsun. Ve yapmak istiyoruz, eşk olsun, çizden ben başlı olmana. Namız verdi de değerli minnettarım. Ben yaşını almıştı ya, bu zeynir dayanım var. Allah hoşmak versin. Sabah valla, Allah basa bir oğlu paylaşır, oğlu da böyle olan inşallah. Aç bak. Ben sen burada olmadan çekiyorum. Bak atarı verdi bana. Bundan bir kanı çıktı mı diye. Orada sen kefirsin ha. Ha.